yanına geleceğim senin. Belki de bu gece son gecemizdir. Belki de son defa yazıram sana. İnan ki hislerim saftır, temizdir. Bunları söylemek çetindir mənə. Bilmirəm nə yazım, nələri yazım. Yazım mı sabahki ağır sınaqdan? Ölümdən, itkidən, yalnız qalmaqdan. Yazım mı qaranlıq soyuq bir yerdə? Səhərədək ayaq üstə yatmaqdan. Bu səhər çovğunlu, qarlı olacaq. O yollar, cığırlar, buz tək donacaq. Donacaq damarda axan qanımda. Bilmirəm, yolum sağ ya sol olacaq. Nəsə bir qorxu var bugün canımda. Sən qorxma, möhkəm ol, sən gözlə məni. Döyüşə yollanan bir əsgər kimi. Vuruşub, çarpışıb geri dönəcəm. Günlər tez keçəcək, zaman gələcək. Dönəcəm mən yenə. Əlimdə çiçək, deyəcəm sevgilim, sevirəm səni. Ağlama gecələr mənsiz qalanda. Gözlərin yollarda qalmasın heç vaxt. Sənin üçün aldığım güllər solanda. Sil göz yaşlarını, şəklimə sən bax. Bax gör ki, özünü görəsən orada. Qəlbimdə, ruhumda yaşayır adın. Qaçsan da kölgənə dönəcəm sənin. Həyatda sevdiyim yeganə qadın. Sən oldun. Yanına gələcəm sənin.